Özbekistanın İnvestisiyalar və Xarici Ticaret Nazirliyi yanında İxracın Təşviqi Agentliyi bu ölkənin Azərbaycandakı səfirliyinin dəstəyi ilə Bakıya biznes missiyası təşkil edib. Made in Uzbekistan sərgisində 80-dən artıq sənaye istehsalçısı tərəfindən turist potensialı, xalq tədbiqi sənət nümunələri, şərab mədəniyyəti nümayiş olunur. Əsas məqsəd Özbekistanın qastronomiya mədəniyyəti ilə yaxından tanışlıq, yeni işgüzar əlaqələrin qurulması və ixrac idxal potensialının artırılmasıdır. 3 gün davam edəcək sərgi çərçivəsində Azərbaycan və Özbekistan iş adamları arasında işgüzar görüşlər keçiriləcək. Burada müxtəlif sahələri təqdim edən məsələlər, yəni ki, bunların bir çoxsunu biz Özbekistanın doğrudan da milli fəxri adlandıra bilərik. Avtomobil, artel, kimya, tikinti sahəsində təqdim olmuş şirkətlər. Xarici ticari əlaqələrin genişləndirməsi həqiqətən də qarşıda qoyulan deməli, ixrac məhsullarının genişlənməsi üçün bugünləri çox vacib yeni yollar tələb edir. Bunun nəticəsi kim olar? Nəticəsi o deməkdir ki, xarici iqtisadi əlaqələrin genişləndirməsi yeni sənaye sahələrində istehsalın genişləndirilməsi, yeni iş yerlərinin yaradılması, istehsalın artılması kimi tələblər irəli sürür. Bu tədbir bizim pandemiyaya layiqli cavabımızdır. Bugünkü tədbirin təşkilini və təşəbbüsünü üzərimizə götürərək sübut etdi ki, ölkələrimiz qarşılıqlı faydalı qardaşlıq və tərəfdaşlıq münasibətlərini daha da inkişaf etdirməyə sadiqdir.